İqtisadiyyat xəbərlərini Paşabank təqdim edir. Azərbaycanda sənaye zonalarında məhsul istehsalı və ixracı artıb. İqtisadiyyat Nazirliyinin məlumatına əsasən 2020-ci ilin 9 ayında sənaye zonalarında 977 milyon manatlıq məhsul istehsal edilmişdirsə, 2021-ci ilin 9 ayında 56,7% çox, yəni 1,5 milyard manatlıq məhsul istehsal olunub. İxrac isə 2020-ci ilin analoji dövrü ilə müqayisədə 2 dəfə artaraq 545 milyon manat təşkil edib. Sənaye zonalarında istehsal olunan məhsullar dünyanın 30-dan çox ölkəsinə ixrac edilib. Dünya bazarlarında neftin qiyməti 80 dollardan aşağı düşüb. Mediapostun məlumatına görə Şimal dənizində hasil olunan Brent neftinin yanvar futuresləri 0,2% ucuzlaşaraq 1 bareli 78,74 dollara satılıb. White neftinin yanvar futureslərinin qiyməti isə 0,4% aşağı düşərək 75,91 ABŞ dolları təşkil edib. 2020-ci ildə Azərbaycanın təsdiq olunmuş təbii qaz ehtiyatları 1,9 trilyon kubmetrə bərabər olub. Bu rəqəm 2019-cu ilə müqayisədə dəyişməz qalıb. Mediapost bu barədə qaz ixrac edən ölkələrin forumunun statistik bülletenində istinadən məlumat verir. Bülletendə qeyd olunur ki, Azərbaycanın təsdiq olunmuş qaz ehtiyatları 2011-ci ildə 1,3 trilyon, 2018-ci ildə isə 1,4 trilyon kubmetr təşkil edib. Salvador Bitcoin City şəhərinin tikintisi üçün istifadə edəcəyi dünyanın ilk Bitcoin istiqrazlarını buraxacaq. Mediapost xəbər verir ki, bunu ölkə prezidenti Nayib Bukele kriptovalutaların təşviqi ilə bağlı tədbirdə çıxışı zamanı deyib. Məlumata görə Salvador Blockchain şirkəti Blockstream ilə 1 milyard dollarlıq Bitcoin istiqrazlarının yerləşdirilməsi haqqında müqavilə bağlayıb. Onların satışından əldə edilən gəlirin yarısı Bitcoin-a çevriləcək, digər hissəsi isə şəhərin infrastrukturuna və vulkan enerjisi ilə işləyən mədən stansiyalarına xərclənəcək.